xalq artisti Röya Ayxan Flora Kərimovanın onunla bağlı dediklərinə cavab verib. Axşam az xəbər verir ki, müğənni Kərimovanın videosunu Instagramda yayımlayaraq bunları qeyd edib. Çox sevindim. Əvvəlki kimi məni sevməyə başladınız. Rıza edirəm ki, başqalarına əsəbləşib məni sıxmayasınız. Ürəyimdə hamının bir yeri var. Sizə uzun ömür arzu edirəm. Qeyd edək ki, Flora Kərimova illərdir küsülü olduğu Röya ilə bağlı Atavi Magazin onlarla programında çox illər əvvəl o mənim qızıma dedi ki, anana yiyə dur. Röyaya o sözü bağışlamadım. Bir dəfə ondan qisasımı aldım. Röyanın ürəyi var. Bilirsiniz o mənə kimi xatırladır. Onu bələmək, sığallamaq istəyirsən, onları xatırladır sözlərini söyləyib.